Şəkidə xəsarətlər nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Şəki Qax magistral yolunun Şəkinin Qoxmuq kəndindən keçən hissəsində Mercedes və Hyundai markalı iki avtomobil toqquşub. Şəki rayon mərkəzi xəstəxanasından əldə etdiyimiz məlumata görə qəzada 5 nəfər şəxs müxtəlif dərəcəli xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Onlar 29 yaşlı Samir İsmailov, 35 yaşlı Təbriz Hüseynov, 30 yaşlı Cavad Hüseynov, 75 yaşlı Çingiz Səmədovdur. Faktla bağlı araşdırma aparılır.